Hava nəqliyyatında Baş Gömrük İdarəsinin əməkdaşları tərəfindən küllü miqdarda brilyant qarışlarının qaçaqmalçılıq yolu ilə ölkəarası sinə gətirilməsinin qarşısı alınıb. Baş İdarənin Əməliyyat və Təhqiqat İdarəsinə daxil olan məlumat əsasında Ankara-Bakı avia reysi ilə gələn Azərbaycan Respublikasının vətəndaşına məxsus baqaj rentgen aparatından keçirilib. Dövlət Gömrük Komitəsinin Mətbuat və İctimaiyyətlə Əlaqələr İdarəsindən verilən məlumata görə, daha sonra vətəndaş saxlanılaraq inzibati binaya dəvət olunub. Yoxlama zamanı vətəndaşa məxsus böyük ölçülü karton qutuda şəxsi geyim əşyalarının arasındakı qırmızı rəngli çantadan gömrük nəzarətindən gizlədilən 16 ədəd selofan bükümdə müxtəlif ölçülü brilyant qaşlar aşkar olunub. Aşkarlanan qaşların ümmi kütləsi 4500 karat təşkil edir. Faktla bağlı araşdırma aparılır.